İmam Rıza Aleyhisselam'ın, İmam Cevad Aleyhisselam'ın, İmam Hadi Aleyhisselam'ın tələbəsi olur. Və şəhər şəhər, ölkə ölkə gəzməliydi. Harada Şiyə var, təsəvvürlə Şiyə coğrafiyası, Təbəristan, Misirdə, Yəməndə, Ərəbistanda, İranda, Azərbaycan tərəf falan hamısını xəbərdar eləməliydi. Onu o qədər əziyyətlər çəkib, o qədər əziyyətlər çəkib. Ona görə onu ziyarət eləmək, İmam Hüseyin ağanı ziyarət eləməyə bərabərdir. Şah Əbdüləzim, Zeydədi də, qəbri bilirsiniz. Gəlir bir Şiyə məntəqəsindən keçir. Görür iki dənə böyük Şiyə və Şiyə tayfası bir-birinə düşmədir. İki dənə böyük Şiyə tayfası, ilahi. İş o yerə çatıb öldürəcəklər, qılınclar qalxı bəlşər. O tayfa ilə danışır, bu tayfa ilə danışır, axsaqqallıq edir alanı, bu qanı yatızdırsın, bacarır. Axır iş o yerə çatır ki, qarşı-qarşı, üzvə-üzə cəbhə yaranır. Əməlli başlı cəbhə yaranır. Bax, burada göstərir ki, xanım Zəhra ortaya girsə, nə düşmənçilikdən olur olsun, nə yatacaq. Gördü, başqa çarəsi yoxdur. Qarnında bir dənə şal var idi, Şah Əbdüləzmin. O şalı xanım Fatibəyə Zəhra toxumuşdu. Vermişdi İmam Həsənə, İmam Həsən də öz nəslindən istisqala-qala gəlib qalmışdı Şah Əbdüləzmə. İki dənə cəbhədi yanıb öz-özə, qılıncları qaldırıblar ki, qan suya taxacaq. İkisi də Şiyə, açdı şalı belindən, sərdi bulanıb qabağında. Dedi, taqdalıyorsunuz, taqdalıyor. Fatibəyə Zəhra almışdı, taqdalıyor. Ha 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 ha.